Salam, hər vaxtınız xeyirli olsun. Bugün Səhnə TV-nin A-dan Z-yə verilişinin qonağı mən, Elnur Əlizadə. Bugün belə başlaşdım ki, sosial şəbəkələrdən gələn sualları cavablandıracağım. Elə uzatmıram, birinci sualdan başlayıram. Çəkildiyiniz filmlərə baxırsınız. Darıxanda. Övladlarınızın şovbizəsi gəlməyini istəyərsiniz. Övladım olsaydı istəyərdim. Ümumiyyətlə, onun qarşısına bir səhnə də qoymazdım. Nə istəyirsən, elə deyərdim. Bəs evli kişinin subay kişidən fərqi nədir? Evli kişinin subay kişidən fərqi məncə çoxdur. Yəni, məsələn, telefon cəhətdən daha rahat olur. Kodları daha məsuliyyətlə yanaşmağa başlayır da, yəni telefonda arasa kod qoyur ki, ya barmaq izi falan, barmaq izinə əlavə bir neçə dənə də applicationlara kod qoyur ki, onlara belə girə bilərlər, belə. Hansı sənin üçün daha rahatdır, serial yoxsa teatr? Əslində, serial daha rahat gəlir. Bunu belə bir şey dediyimdə, hal-hazırdakı seriallar da yoxdur. Hamı evində qalsa qrip qurtarır. Yox məncə, yəni yoluxmağa birinci evdən başlayırıq. Platonik sevgi ilə bağlı nə düşünürsünüz? Sevginin belə deyərdim. Mən üçün heç bir belə deyəndə anlam daşımır ki, bunu nəyəsə, hansısa bir şeyə dəyişək, hansısa bir şeyə ölçək. Sevgi ümumiyyətlə mən üçün anlatılmaz bir şeydir. Ona görə bunu o qədər də tam böyük bir cavab vermək istəmirəm. Məncə, hər bir kəsin öz içində özünə daşıdığı qədər bir sevgi olmalıdır. Xəzinə gizlətməli olsan, ünvanı hara olar? İnsanın ağına gəlməyən tək şey özüdür. İnsan hər şeyi hər yerdə axtar özündən başqa, özündə olardı. Həqiqi sevgi ilə milyon dollar arasında hansını seçərsiniz? Milyon dolları. Həqiqi sevgi. 100 nəfərin həyatını xilas etmək üçün bir nəfərin həyatını qurban verərdiniz mi? 100 nəfərin həyatını qurtarmaq üçün bir nəfəri, əgər o bir nəfər, nə bilim, o qədər dəyərli sevdiyim bir şəxs olmasaydı, qurban verərdim. Amma yəni elə bir şey var ki, insan o bir nəfəri, yəni 100 nəfərdən də üstün tuta bilir. Nəinki 100 nəfəri, yəni 1000 nəfəri, milyonlarla insanı. Çox deyə sual. Hamısını açmalıyam. Qarşı cinsdən gözləntiləriniz nələrdir? Yaxşı xanım olmağı bəs eləyir. Bir də düşüncələri əsasdır mən üçün, yəni o qədər də vizuala fikir verməyəm. Məsəl üçün, demirəm meymun oxşasın, amma bir o qədər də daxili önəm çox böyük bir şeydir. Bu çox balacaq, sual oxşuyur. Yox. Həyat fəlsəfənizin hansı şüarı ifadə edir? Həyat fəlsəfəm öz düşüncələrim üzərində qurmuşam. Heç kimin fikrinə qulaq asmadan addımlamaq, əsasən öz fikirlərimə yönəlmək, bu hər bir şey, hər bir ailəvi olsun istər, bütün iş qərarlarım olsun, hər şeyi öz üzərində qurmağı daha çox sevirəm. Elə olmaq daha yaxşıdır, yəni kim nə deyər falan filan, bax, belə bir şeydir. Niyə tək yumurta əkizlərinin barmaq izləri bir-biri ilə eyni deyil? Çox maraqsız sualdır. Qadın böyük yoxsa şər qüvvədir? Qadın böyük yoxsa şər qüvvədir? Qadın böyük məncə şər qüvvədir. Əlavə biznesiniz var,
Yox, hələ ki olacaq, olmayacaq deyə bir düşüncə qalır beynimdə. Görək də hansı olar. Attım daş. Əsas vətən sağ olsun. Niyə restoranlarda hesabı ən çox kişilər ödəyir? Çünki biz daha çumoyuq. İstifadə demişkən, elə bir ardıca gəldi, deyib ki, çumo istifadə falan. İstifadə demişkən, etibarınızdan istifadə edənlər olubmu? Etibarsızlar olub. Heç nə. Axırları da belə qatlanıb geliblər. Ümumiyyət kim nə edir, öz nə edir, boş şeydir, ay, etibarsızlıq falan. Böyle eləsin də tərs alsın. Ən azından bilsən ki, kimsə yəni, bu baş çatmır, bu dərdi, yəni nədir. Hər kəsi yəni, tanıyandan sonra, hansısa bir hərəkət edəndən sonra görürsən onu. Sabah öləcəyinizi bilsəz, nə edərsiniz? Nə bilim, daha çox... Sabah öləcəyimi əslində... Heç vaxt düşünmədim, bu sual çox maraqlı xoşuma gəldi. Aslında sabah öləcəyimi yox, daha çox sabah nə edəcəyimi düşünən bir adamam. Nə bilim, yəni ki, bir günlük elə hər yeri dağıdardım, cici şeylər verdim ki, yəni qoy biraz öləndən sonra oturub haqqında biraz gülsünlər də, niyə ağlasın, necə var? Seyir həqiqi olsaydı, əvvəlcə hansı seyri öyrənməyə çalışardım? Yox olmağı. Falan, belə-belə falan edirsən, bir də haradansa çıxırsan, edirsən kimsə qabağına, çox yaxşı şey olardı. Qısa ki, uşaq vaxt çox inanırdım belə şeylərə. Kitab yazsaydınız, mövzunuz nə olardı? Gedin, işinizlə məşğul olun. Olardı. Həyatınızda nə olmasa yaşaya bilməzsiniz. Məncə, nə olmasa belə yaşayaram. Nə bax, Öləcəm də. Yaşa geçsin, valla. O şeydir. Ev yanarsa evinizdən ən əsas nəyi çıxardarsınız? Evimi daha çox xilas eləmək istəyərdim. Bu da evlər də bahalaşır. İndi özünüz bilirsiniz də, yəni. Baxır, prost neçə kvadratdır da. Yəni, ona uyğun davranardım. Nə bilim. Evin içində o qədər də önəmli bir şeylər saxlamır, amma çox. Yanan kreslo divan olsun, nə əsas. Ev də heyfdir, indi baxmaq, görmək istəyir. Bu zamanda qeyb ev tapmaq da çətindir. Sizə yaradıcı insan necə olmalıdır? Başdan xarab, biz dəli, biraz pisik, yəni manyak, hər şeyi belə rahat eləyə bilən, heç nə vecinə almayan, kəf elə geçsin, belə olmalıdır. Hansı məşhur insan haqqında yanıldığını düşünürsən? Çox. Heç kim göründüyü qədər gözəl və özəl deyildir. Heç bir şair deməyib bunu. Oturmuşduq, burada hədiyələ quşdan söhbət edirdik. Sən nə kəlmə söz deyib soxub yersən, dedilər. Mən də başladım bunlara cavab verməyə. Lider olmağı üstünlük verirsiniz, yoxsa təqibçi? Lider bağlanıb əslində, nə bilim, təzə açılanlarda olmaq istəyərdim. Sizin fikrinizcə azad qadın necə olmalıdır? Ümumiyyətcə, azad qadın, kişi falan bunlar, yəni azad insan deyək də, yəni qadın, kişi ayırmaq məncə mənasız bir şeydir, yəni hər bir kəs azad olsa daha yaxşıdır, yəni təbii ki, o özünü daha yaxşı gördüyü şeylərdə, bir şeylərdə yox. Söz gözdü o, bunlar. Tərsini oxuyurdum, yaz qala. Rəsmi yoxsa vətəndaş nikahı? Eyni şeydir. Sualı görmədim sayı. Olar qaqaş deyir, bunu kəsəsən oradan. Montajda oradır, alayım, onu qoy, qoy onu. İndiki ağlım olsaydı, nöqtə-nöqtə cümlənin sonu necə bitirərdiniz? İndiki ağlım olsaydı, indiki kimi davranmağı seçərdim yenə də. Yəni, məncə öz ağlımı sevirəm. Sevirəm də bu havanı, həqiqətən çox qəşəngdir. Suallardır bir tərəfə, yəni dekor çox mükəmməldir. Mikroblarda olan mikroblarda da mikrob olurmu?
Olur. Mikrofon da öz mikrofu olduğu kimi, mikrofonların da öz mikrofu olduğuna görə, mikrofonları mikroflardan ayırmaq üçün gələ mikrofonların içində qarışasan və bir neçə mikroflarla mikroflaşa biləsən ki, mikrof sənə mikrofluq eləməsin. Nə dedim oğlum? Peşəkar səhnədə ilk addımları nə vaxt atmışsan? Hələ atmamışam. Doğrudan, belə deyərdim də, peşəkar səhnə yoxdur, amma yəqin ki, olacaq. Peşəkar səhnə, ümumiyyətlə, ümidim var ki, bizdə də olacaq. Vallahi olacaq, söz verirəm sizə, yaxın zamanda, tezliklə. Çox zaman reklamlarda falan olur bu sözdür. Tamam. Keçmişdən məşhur bir insanla tanış ola bilsəydiniz, o şəxs kim olardı? Tanış ola bilsəydim, yəqin ki, o vaxt qabağıma kim çıxsaydı, yəni, onunla da tanış olardım da. İndiki dövrdə necə, keçmiş dövrdə deyil. Amma keçmiş məşhur oldu olmadı, yenə də həm keçmişə önəm verirəm biraz. Papağı da özüm seçmişəm, ona dedim, burada bu xoşuma gəlir, ona gəlir. Açığı nə yalan deyim, saçlarım pis gündədir, o, bir, o dağınıq idi, ona görə taxdım bunu. Yoxsa taxmayacaqdım. Maddiyyat yoxsa mənəviyyat? Hər ikisi. Belə deyək də, hələ qədim zamanlarda olan mənəviyyat, indi isə maddiyyat önəmlidir. İnsanlar içlərində amma məncə daşımalıdır, mənəviyyatını itirməyək. Ən çox saxladığınız uşaqlıq xatirələrinizdən biri nədir? Deməli, 9 yaşında anama Şirinçə adlı şeir yazmışdım. İndi oxuyuram, belə gülməyəm gəlir, amma o 9 yaşında doğrudan yazmışam ki, deməli, mən Şirinçayı çox xoş deyirdim. Şirinçay da konkret mənim doğmam olmuş da xoşbəxtlik alırım. Təsəvvəs gəlirsən, yuxudan durdun, ha, Şirinçay ibamı gəldi, tab gətirdi, verdi. Şirinçay işini xoşbəxtsən və bunun haqqında durub şiir yazmışam, niyə də? Amma çox yaxşı xatirədir, yəni oturub adam oxuyub, hardasa yəqin ki, düşünürəm ki, kötücələrimə gəlib çıxa bilirsəm, kötücələrimi falan bunları anladardım, amma yəqin ki, o vərəq o vaxta kimi də sağ qalmayacaq insanlar kimi. Sevdiyim birini xilas etmək üçün qanunu pozarsan, əlbəttə ki, bunu eləməyəm əncə normal bir insan da ola bilməz. Sevdiyinə görə hər bir şey eləməlisən. Sevdiyinə görə ya. Sevdiyim bir adama görə fərq eləmir. İstər xanım olsun, istər kişi olsun, istər valideynlərin olsun, istər əhatəndə olan dostların olsun. İnsan sevdiklərinə görə məncə az da olsa nəsə eləməlidir. Orada həyat məsələsi isə mütləq şəkildə nəsə eləməlidir. Demişdi. Könlünüzdən millətvəkili olmaq əsla. Vəzifədə olmağı heç vaxt istəməmişəm. Gözümdə yoxdur. Yaşayıram da, lazımdır mənə. Özünlə bağlı nəyi dəyişmək istəyərdin? Özümlə bağlı əslində duyğusal adamam, onu biraz dəyişmək istəyərdim. Xərçəng bürcü olduğundan irəli gələn bir şeydir, yəqin ki, qısaca bürcümü də çox sevirəm. Amma duyğusalımı sevmirəm, nəsə bilmirəm heç nəyi sevirəm. İdeal romantik gecəniz necə olardı? Vav, wow, ideal romantik gecə deyəndə insanlar nələr düşünür belə? Amma yəni, balaca bir evdə bir-birinə baxan insanın xoşbəxtliyini düşünərdim, romantik budur. Sevişmək deyil. Yəni, təkcə sevişmək deyil. Əgər keçmişə səyahat edə bilsəniz, hənsi gün və saat neçəni ziyarət etmək istəyərdiniz? Amma bu maraqlı sualdır. Keçmişə səyahat eləsəydim, yəqin ki, bir günü yadıma salardım ki, görəsən, əsasən nəyin üstündə ağlayırdım uşaq vaxtı olanda, yəni nəyə ağlayırdım ümumiyyətlə, yəni nə eləyirdim, onları görmək istəyərdim bir günü, düz deyə o beyinlə o zamanəyə qayıtsaydım, yəni ki, onda da elə indi eləyib susardım, uzaq başda izlə, bana sakit ol, özümü yaşdır! Əsəlam, sən də uşaqsan da. Uzaqbaş biraz ağlı deyirsən, gözlə buyurmadı, qutardı, getdi də. Sonra da böyüməyə başlayırsan. Bu da daha böyüməyin axırı. Və budur son 4 ədəd kağız suallarımız qalıb, hörmətli tamaşaçılar.
Gördüğünüz kimi Zehne TV'nin güzel bir A'dan Z'ye olan proyektinin üzerinde indi alacağız suallar açıq. Son 4 sualımız qaldı. Həmişə pozitiv olan şəxsin ruhi problemleri var. Həmişə pozitiv olan şəxsin bu ruhi... Yox, niyə ki yani? Bana mən məsələ pozitivəm, həm də negativəm. Arada pesimist olurum. Hansı, belə deyim də, uyğun gələrsə onu edirəm də yani. Düzdür, adamın qarşısındakı insandan çox şey asılıdır, ətrafında olan insanlardan çox şey asılıdır. Sənə hansı enerjini verirlər, sənə hansı enerjini ötürürlər. Bunlar çox önəmli bir şeylər, deyərdim, dedim də. Daha səni üzməyəcəm, deyərək, kimə söz vermişsiniz? Mən. Məncə üzəcəm də, niyə yalan danışmaya? Yəni, insanlar bir-birlərini üzə də bilər, güldürə də bilər, ağladı da bilər. Yəni, heç kimə belə bir söz verməmişəm, vermərəm də. O qələt eləmərəm. Ay aşkım, sənə çox sevirəm, belə deyənlərdən də öləm də, təəssüf ki. Kiməsə görə gözləmədiyin problem, kiməsə görə gözləmədiyin problemi yaşamsan, yaşamışam, yox, yaşamışam, çox yaşamışam, nə yavrum. Artistik yapma lan, yaşamışam da o. Böyüdün. Yox, 16 yaşındayım hələ. Böyüməyə çalışan 17 yaşlı uşaq. Yəni ki, o yaşlardayım, amma biləmiyim, arada bir özüm 50-55-lərdə də istəyirəm. Deyirəm, valla, nə yaxşı olardı ki, adam istədiyi yaşda qalaydı, hə? Bomba olardı məncə. Son sualdır bana, son sual. Qarışdıraq bəh, bəh, bəh. Ölə bilsən və başqasına çevrilsən, kim olardın? Bəh, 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 suala bax, əllərinə sağlığı yazan nə görürsən, sonra deyirlər, bax, A'dan Z'yə budur da, qaqaşda. Hər cür sual yazıb qoyublar ki, seçimin olsun, düzdür. Seçim qoyublar. Bax, burada haradasa da bir, nə qədər, bir 30 dənə sual var idi, ha? 30 dənə sualdan, hansı 29-unu bəyənmişəm. Bu gözəl bir şey. Ölə bilsən və başqasına çevrilsən, kim olardın? Ölə bilsən, başqasına çevrilsən, kim olardın? Mən bilirəm ki, elə bil ki, öləndə, onsuz da... Mən 2-3 dəfə ölmüşəm də, belə deyək. Ölüb dirilmişəm kimisə bədəndə, bətnində dünyaya gələn bir adamam. Və bilirəm ki, ölsəm kimisə bədbəxt edib, onun bətnində olacam, böyəyəcəm də, yəni. Haradasa da, Franklin falan, hara hansısa bir ölkədə gəlib çıxacam. Prosta bir dənə... Qorxmuşuz nədir? Qurban, Kenyada şey eləməyim də, orada zibil deyə, o konkret baş götürməyəcək məndə orada. Niyə deyirəm, su yoxdur, bütün gün otmot deyirlər, başa düşdüm, istəmirəm də Kenya. Düzdür, Kenyaya getmək istəyərdim, orada kəndlər, insanlar maraqlı gəldim, amma yəni, orada bir uşaq yəni, tuman yerinə saman bağlayıb gəzmək istəməzdim daha çox, yəni, bu deyə istəyəsən də. Belə, bu suallar da bitdi, hamısını bitirdik, görünməz yoxdursa. Çox xoş oldu mənə, həqiqətən. Çox sağ olun ki, Səhnə TV işçiləri, kamera arxasında olan insanlar, gözəl insanlar. Çox sağ olun ki, dəvət elədiniz. Mükəmməl bir veriliş oldu. Düşünürəm ki, yəni, çox maraqlıdır, ya kontent çox maraqlıdır. Yəni, belə deyim, standart bir şey deyil. Harada səmimiliyə üstünlük verilib. Bu gözəl bir şeydir, səmimiliyə üstünlük vermək. Təbrik edirəm sizi bu arada. Layihəniz xeyirli uğurlu olsun. İnşallah daha böyük uğurlar əldə edəsiniz. Bunu kaçırmayın.